Hər birinizə salamlar. Bu gün sizə 2 dənə xoş xəbərim var. Bunların biri eBay dropshipping-dən, digəri isə Shopify dropshipping-dən bağlıdır. Beləcə bildiyiniz kimi mənim PDF təlimim vardı və həmin təlimin daxilində sıfırdan eBay dropshipping-i anlatmışdıq və təbii ki bunu ödənişli insanlara satırdıq. Amma artıq həmin təlimi tamamilə pulsuz şəkildə əldə edə bilərsiniz. Sadəcə ekranda gördüyünüz nömrəyə WhatsApp-da yazmanız kifayətdir. Mesajın yuxarı hissəsində eBay təlimi yazın və daha sonra aşağı hissəsində ad, soyad və mailinizi yazın və bu mesajı birbaşa ekranda gördüyünüz nömrəyə göndərin. Əməkdaşlar sizə geri dönüş edir, təlimləri göndərəcəklər. Növbəti xəbərim isə təbii ki, Shopify dropshipping ilə bağlıdır. Belə ki, son günlərdə Gürkan Orduəri adında bir türk youtuber tamamilə pulsuz Shopify workshopu başlatmışdı və bu workshop təxminən 27 gün davam edəcək. Bəzi insanlar qeydiyyatdan keçməyə gecikmiş ola bilər, ona görə də çoxu bu təlimə daxil ola bilmirlər, amma istəsəniz mən sizə verdiyim link vasitəsilə tamamilə pulsuz şəkildə bu workshopa qatıla bilərsiniz. Bunun üçün siz açıqlamalara ya da komment hissəsinə baxmanız kifayətdir. Komment hissəsində yerləşdirdiyim linkdən qeydiyyatdan keçərək birbaşa workshopa başlaya bilərsiniz. Workshopun daxilində tamamilə başdan sona qədər Shopify dropshipping anladılıb və rahat ola bilərsiniz ki, bu işi həqiqətən bilən insan tərəfindən hazırlanıb. Beləcə artıq ən çox bəhanə olunan təlimlər məsələsinə də son qoymuş olduq. Yəni həm eBay dropshipping üçün, həm də Shopify dropshipping üçün əlinizdə mükəmməl şəkildə pulsuz təlimlər var. Elə isə sizi dayandıran məsələləri bir kənara qoyun və hər birinizə bol qazanslar.